Salam değerli vatandaşlarım, her birinizi salamlıyorum. Allah sizi var eylesin, Allah sizi hudar eylesin. Değerli vatandaşlarım, değerli soydaşlarım, ben siyasi bloger Qabil Türkoğlu, sizlerle canlı yayındayım. Yine güzel, özel, geçe haberlerle sizin hizmetinizde olacağım. Yayımı beğenin, paylaşın. Bu aralarda hayış edirəm ki, özünüzü dağa vurun, daşa vurun, beğenin, paylaşın. Qabili bu həddə çatdırıb qabil eləmişsiniz. Daha da uca zirvələrə qaldırın. Artık son aşamadır. Son aşamadır. İnşallah bu ay. Qabil deyir ha bunu. Bu ay Erdoğan'ın kitabı bağlanır. Gələn ay İlham Əliyevin. Narahat olmayın. Kebeli. İş məhkəməli olmasa, yəni Erdoğan'ın işi yasa biraz ikinci tur, ikinci tur belə söhbət. Zaten söhbət olsa bu ayın 28-ci ikinci tur. Azerbaycan, Əliyevlərsə Azerbaycanda inşallah bu ay hamımız bir dərin nəfəs alacağıq. Qabil də bilir neyləyir, hansı addımlar atır. Çıxsınlar da ekstra seslər, çıxsınlar da danışsınlar da. Çıxsınlar danışsınlar da. Biraz o nadim bir balaca mənim gözümə yaxşı dəyir. Qalan çıxsın hamısı deyir de ekstra sensən. Bayram Nurlu da deyir. Yığacağım həccə gedəcəyəm. Hani Türkiye'den beri o beni söyleyince de. Hani o biri var idi Putin'in soytarısı var idi. Bir tane orada Şemçeli neydi onun adı? Zireddin'di, Cireddin'di neydi? Çıkın da deyin de dünyada bu kadar şey ekstra ses var idiniz. Çıkın deyin de. Çıkın deyin de. Niye yummusunuz ağzınız? Niye yummusunuz ağzınız? Çıkın prognoz verin de. Göt istiyor, bak göt istiyor prognoz vermeye. Ha, öyle mi? Göt istiyor. Akabe prognoz verir. Qabil prognoz verir. Bəli, mən deyirəm. Qabil deyir. Qabil deyir ki, Erdoğan çala çala gedəcək. Mütləq və mütləq Erdoğan gedəcək. Əgər hiyləgarlıq eləyib, daha o baskı ilə, açıq təhdiddən, nə ilə, mən qazandım deyərsə, mən qazandım deyərsə, yalan, yanlış, karşı duruma olacak. Çok kan tökülecek. Az kan tökülecek. Onu indiki aşamada demek çetin olsa da ben zannetmirəm çok kan tökülen. Ben zannetmirəm çok kan tökülen. Yani deyək ki Suriye ya ona benzer ya Qaddafi elə ona benzer inanmıram. O derecede kan tökülen. Sen çünkü artık Kürtlerle Türkler birleşip Erdoğan'a karşı. Saxtakarlığı en güclü səviyyədə. Eləsə de Erdoğan Türkiye'ni yönete bilmeyecek, Erdoğan ölecek. Ya gidecek ya ölecek. Vəssalam. Erdoğan'ın yanında olmağa ne var? Əxlaqsızlık onda, quldurluq onda, qaniçənlik onda, terrorizm onda, insan alveri onda, narkotik alveri onda. On minlərlə qoçular, quldurlar, teröristler onun elinde. Erdoğan'ın yanında olmağa ne var? Pul onda, trilyonlar onda. Kişi ona diyərəm. Kişi ona diyərəm. Kılıçdaroğlu'nun yanında olsun. Eşk olsun. Cem Yıldız. Cem Yıldız'dı da. Cem Bey'e eşk olsun. Demeli bundan başka. Masum Kırmızı Gül'e eşk olsun. Birçok Türkiye sənətkarları açık şekilde değerlen vətənlərin açık şekilde dəstəkləyiblər kimi açıq şəkildə dəstəkləyiblər əzizim vətənlərin açıq şəkildə Cem Yılmaz, Masum Qırmızıgül və digərləri açıq şəkildə dəstəkləyiblər Kılıçdaroğlunu açıq şəkildə nə qayıracaqlar? Zato xalqın qəlbini o var ya o mənim ən sevdiyim kim idi İbrahim Tatlıses öldü. Zalimin yanında olan herkes benim için ölüdür. O insan değil. Onun ruhu yoktu. Onun cismi var. O da lazımsız bir mundar bir leş iyisidir. Vessalam. Bak bu dəqiqə necə ki Türkiye'de sənətçilər her şey öz sağını solunu deməlidir. Ortada qalan heç ömür boyu ortada qalacaq. Sabah deyəcəklər, kök hardaydın?
Bu TRT seçilse deyəcək, aya göt hardaydın. O biri TRT seçilse deyəcək, aya göt hardaydın. Bugün bütün aksaqqallar, bütün sənətçilər, bütün tanınmışlar, bütün has sahə üzrə olur olsun, uzmanlar, akademiklər, hər kəs öz safını bəlli eləməlidir. Media işçiləri, siyasi Erdoğan və İlham Əliyevin qələmini şark qırıbdı. Artıq Erdoğan və İlham Əliyev can üstündədir, son çabalarını edirlər. İlham Əliyev bütün varlığını ortaya qoyub ki, Erdoğan getməsin. Kılıçdaroğlu da ikicə kəlmə hələ namyok elədi, altını batırdı bunlar, şoka düşdü bunlar. Kılıçdaroğlu bilir neynədiyini, Kılıçdaroğlu diktatorlarla yox, demokratlarla yanadı. Kılıçdaroğlu bir dənə addım attı. Onunla Amerikanı da, Avropanı da, İsrail'i de, Mossad'ı da, İngilizi de silkelədi. Bir dənə ipək yolu çizməklə. Yəni Əliyevi götürün oradan. Ha! Yoxsa inanın ki Əliyevi silməsəniz sizi silərəm mesajı verdi. Və tüm dünya tir-tir titrədi. Zaten bəzilərdir. Aya, Qobil, sən yalan çıxarsan birdən Erdoğan getməz, aya, aya. Birinci. Qabil elə proqnozlar verib ki, o həyatda öz təsdiqini tapıbdır. Hər yerdə. Gözlə, net. Bütün dünya deyəndə Ukrayna savaşı olmayacaq. Türkiyədə bütün kanallar deyəndə olmayacaq. Barbar bağırırdım, savaş olacaq, qaçın. Savaş olacaq, qaçın. İndi biri bu proqramda deyib ki, olacaq, o biri proqramda deyir, olmayacaq. Yəni, mən hər yerdə dedim, savaş olacaq, qaçın. İndi isə nə deyirəm? Rusiyanı tərk edin, Rusiya yanacaq və ağına bozuna baxmadan bütün Rus, qeyri-rusların hamısını ölümə verəcəklər. 17 yaşından 70 yaşına qədər, 65-70, hamısını ölümə verəcəklər, qutaracaq. Qaçın. Bundan başqa Erdoğan deyirəm, ha, proqnozumu verirəm, ha, Erdoğan 100% gedəcək. Yəni 99% seçilməyəcək, 1% Amerikanın istihbaratını, oranı, buranı aldadaraq, yan keçərək, həyasızcasına saxtakarın eləsə də Erdoğan öləcək. Öləcək. Vəssalam. Qutarı getdi. O xəstəlikdən o yönətəməyəcək. Mən bilirəm də nə deyirəm. Mesajımı yəqin ki, anladınız. Qarşı durma qan töküləcəyimi tökülməyinə töküldü zaten. Amma bir az da çox töküləcək. Sadəcə daha çox Suriya kimi, Qəddafi kimi, deyək ki, o Tunisin prezidenti, o qədər də qan töküləcəyinə inanmıram. Olsa-olsa Tunisdəki dəyişim kimi olar. Biden deyib ki, Erdoğan seçimlə gedir. Dünəndə sıralarında yenə dedi. Seçimlə gedəcək. Getməsə, öləcək. Biden Erdoğan barədə sözünü tutmasa, kim ona inanar o Ukrayna savaşında, Ukraynanın axırına kimi yanında durmağına və Ukraynanın gələb sona kimdə? Heç kim inanmaz cənab Biden'ə. Yəni, mümkün deyil bu. Bu qədər kürtlər, kürt kimi dəstəkləyib o da seçilibdir, qardaş. Biləsiniz, kürt kimi dəstəkləyibsə Türkiyədə, o da seçilib. Seçiləcək. Düzdür, 30 milyon vətəndaşlıq vermişəmdir. 30 milyon saxta oy pusulası. Deyirlər, ormanlarda zadda seçim olacaq. Hələ silahlılar zadlar var. Azərbaycan Rusiyadan kabadaylar gətirmişlər. Silahlılar şak şuk şuk. Bu birisi də Rusiya ilə Türkiyə bu kriminalların son kalesiydi. Meksikadan sonra. İndi burada da dəyişimlə onların ümumiyyəcə kalesi yoxa çıxacaq. Daha